Nizami rayonu Qaraqarayev prospekti 47 ünvanında yerləşən 9 mərtəbəli köhnə binanın 10 blokundan birinin sakinləri köhnə qayıqlarından biri ilə elə bugündən vidalaşıb. Daha dəqiq binanın birinci blokuna Almaniyadan gətirilən yeni lift quraşdırılıb. Köhnə liftlə yeni liftlərin fərqləri ondan ibarətdir ki, ilk olaraq əvvəlki liftlər 120 kg qaldırma qabiliyyətinə malik idi. Hal-hazırda yeni liftlər 450 kg qaldırma qabiliyyətinə malikdir. Əvvəlki liftlərin kabin ölçüləri 91 metr idi. Hal-hazırda 1 metr 10 santı, 1 metr 10 santiyadır. Əvvəlki liftlərdə elektrik enerjisi kəsiləndə evakuasiya sistemi zəif idi. Bunlar da müasirdir. Elektrik enerjisi kəsiləndə bir mənalı şəkildə liftdə insan qalmır, yaxın məsafəyə gətirilir və qapılarını açır. Evakuasiya olunmaq üçün tam zəmin yaradır. Almaniyanın Vitur Holding şirkətinin istehsalı olan liftlər keyfiyyət və texniki parametrlərinə görə müasir standartlara cavab verir. İndi burada həm işıq sönərsə, bu sarı, burada sarı işıq yanır. Sarı işıq yanır, insan burada olan kimsə qalıbsa, qorxmur da, yəni bilir ki, burada işıq var. O bir mərtəbə, 5-də dayanıbsa, düşür 3-cü mərtəbədə, qapılar açılır, rahatça evakuasiya olunur, çıxır. Deməli, lazım olarsa bu zəngdir, çağırır dispeçeri. Telefon əlaqəsi var. Bizim maşın mexaniklərlə telefon əlaqəsi yaratmaqdır. Lazımdırsa ventilyator qoşulur. Görürsünüz, ventilyator qoşulur. İşıq sönəndə UPS sistemində işləyir bu. Burada da artıq da bunlar artıq. Bu da hərflər də bunlar hamısı Braille hərfləridir ki, görürsünüz, insan gözdən əlil insan ki var, əl barmağını sürtür ki, bu hansıdır. Yəni burada sırf bizim binalar üçün nəzərdə tutulduğuna görə 1 3 5 7. Deməli burada 1 3 5 nə üçün? Hansı bizdə 5 qapı deyirik. Bu liftlər 5 qapılıdır. Artığın qoymaya mənası yoxdur, vurub sındırırlar. Məsələn 16 mərtəbədə olacaq, məsələn 10 16-dır. 10 mərtəbədə olacaq 10 dənə. Yəni bunlar hamısı onunla hesablanıb. Qeyd edək ki, bu pilot layihədir və gələcəkdə bütün köhnə binalar yeni liftlərlə təmin ediləcəkdir.